Kerkük'teki Türkmen bölgelerinde hizmet eksikliklerini denetlemek amacıyla Kerkük İl Meclis üyesi Sefsan Abdülvahid Ceddu, Hamzeli semtini ziyaret etti. Bölge vatandaşlarının çağrısı üzerine giden Ceddu, semt sakinlerinin sıkıntılarına kulak verdi. Hamzeli sakinleri burada bulunan ilkokul ve sağlık merkezine vatandaşların kolayca ulaşabilmesi için kasis yerleştirilmesi talebinde bulundu. İl Meclis üyesi Ceddu'nun müdahalesi sonrası trafik polis ekipleri gereken incelemeleri yaptı. İl Meclis üyesi Ceddu daha sonra Tesin semtini ziyaret etti. Ceddu burada asfaltlanmamış sokakları dolaşarak bu bölgəyə xidmət projələrinin gətirilməsi üçün bağlı qurumlarla əlaqəyə keçdi. Gəldik bir sürü insanımız bundan öncə, 2 ay öncə şi şikayətlər var idi öz bölgələrində. Çıxdılar, istədilər, mattab istirdilər, tablet istirdilər, xidmətlər az idi. Kitabları rəfətiğ valiləğə aldılar, bu ları müvafiqatları. İndi də o da kəşf çıxdılar. Bu gün həm də olsun çıxdıq onlar bir də görüşdük onlardan. Həmzəli məntəqəsini olsun, Tisi məntəqəsini olsun. O insanlarımızı anlattıq. Həm də olsun o mütəvəəmizə görə və inşallah bu yaxında hapsı bunlar tənfid olacaqdılar da. E, tablet olsun, e, tələbələrimizin məktəblərdən atlanmaqları, onlar bir çox bir sürü bir üstlərinin bir xətariyyət e, var idi. Həm də osu bulan hapsını aldık, murur geldilər. Allah razı olsun, bələdiyədən, mururdan, muxtarlardan hapsı bizimlə qatıldılar. İnşallah bunun tənfidi bu yaxında olar.